Her gecem oğlu keder, qüssə fəlakətsiz. Her nefes çektim, heder ki dolsa sensiz. Senin o cəlb eyləyən, vəslinə and içdim inan. Hicrinə yandı canım, yox daha taqət sensiz. Başka bir yarı necə axtarım, ey nazlı mələk? Bilirəm, sən də dedin, yox yara hacət sensiz. Sən mənim qəlbimə hakim, sənə qul oldu könül. Sən əzizsən, mən ucuz, bir təksən, afətsən. Nə gözüm var arayın, mən sənin bəxtimdəki yox. Nə də ki qaçmağa, var məndə bir cəsarət sənsiz. Sən Nizamidən əcəl arxayın olsan da görüm, gecə gündüz arayıb olmadı rahat sənsiz.